Gedirdinsə sözüm yox. Heç olmasa mənlə bir qurucu xudafizləşəydi. Ya bir qırıq kağız qoyaydı. Xalq artisti Fəxrəddin Manafovla Səməd Vurğun adına Rus Dram Teatrının rəhbərliyi arasında yaranan gərginlik hələ də davam edir. Özümüzdən xəyallar qurardıq. Deyərdik, bax, bu platforma o biri tərəfə baxır, qibdə edir. Son günlər kütləvi informasiya vasitələrində xalq artisti Fəxrəddin Manafovla Səməd Vurğun adına Rus Dram Teatrının rəhbərliyi arasında yaranan gərginlik səbəbindən xalq artistinin teatrdan ayrılması ilə bağlı məlumatlar yer alıb. Xalq artisti həmin teatrdan getməsini bu cür izah edib. Sadəcə PR lazım idi. Teatrın kassasına 2-3 min daha tamaşası cəlb etmək üçün afişaya mənim adımı yazmaq lazım olub. Allah eşqinə, mən buna qarşı deyiləm. Ancaq nə vaxt ki, maraqlı yadda qalan iş görməyə başlayırsan, bu kimisə xoşuna gəlmir, qıcıqlandırır və müqavimətə səbəb olur deyə Manafov bildirib. Sağ ol. Sağ ol. Zəhər, bəs sən icazə qalmırsan? Yox, mənim yerimə Salih iştirak edəcək. Yazıq dadaşım əlim, ürəyi ağrımaq. Rus Dram Teatrı da xalq artisti Fəxrəddin Manafovun işdən ayrılması barədə verdiyi açıqlamaya münasibət bildirib. Teatrın direktoru Mavini İlham Məmmədov aktyorun ittihamları ilə razılaşmadığını qeyd edib. O bildirib ki, burada böyük bir problem yoxdur. O, bizim teatrın aktyorudur. Biz Fəxrəddin Manafovu teatra vaxtında dəvət etmişik ki, burada işləsin. Biz onu çıxarmaq üçün işə gətirməmişik ki. Doğrudan da o istedadlı şəxsdir. Teatr özünü Fəxrəddin Manafovun adına afişalara yazmaqla PR etməsi məsələsinə gəldikdə isə direktor müavini bildirib ki, bizə belə şeylər lazım deyil. Məsələyə Mədəniyyət Nazirliyindən də münasibət bildirilib. Qurumun şöbə müdiri İntiqam Hümbətov deyib ki, nazir dərhal məsələnin araşdırılması ilə bağlı göstəriş verib. Fəxrəddin Manafov, yəni Azərbaycan teatrı üçün, Azərbaycan kinosu üçün çox böyük işlər görmüş. Əvəzsiz xidmətləri olan bizim hörmətli sənətkarlarımızdandır. Rəhbərlik tərəfindən, Nazirliyin rəhbərliyi Rus Dram Teatrının rəhbərliyinə deməli xüsusi tapşırıq verilibdir. Məsələnin ciddiliyi ilə araşdırılması və mövcud olan anlaşılmazlıq nöqsanların aradan qaldırılması üçün tapşırıqlar verilibdir. Deməli, biz ümid edirik ki, çox yaxın günlərdə Fəxrəddin müəllim deməli teatr rəhbərliyi bu mövzunu, belə deyim, hər hansı bir mübahisəsiz olaraq danışıq yolu ilə, dialoq yolu ilə yoluna qoyacaqlar. İntiqam Hümbətovun sözlərinə görə bu məsələ tezliklə tanınmış aktyorla teatr rəhbərliyi arasında müsbət həllini tapacaq. Hə, nədir? Düzdürəm?